Salam olsun bizim kanalı izleyen hər bir kəsə. Bu dəfəki videom, çəkilişim Quba Təngialtı kəndində yerləşən Təngialtı Resort Oteldəndir. Gördüyünüz kimi Qubadan üzü Afurca şəlaləsinə gedən yolda bu istirahət mərkəzi yerləşir. Kənar görüntüsü bu formadadır. Dağların ətəyində salınmış istirahət mərkəzidir. Gəlin içərisiyə sizi tanış edeyim. Hazırda noyabr ayıdır, payız ayı olduğu üçün qiymətlərdə endirimlər var. Qiymətlərdən 2 nəfəri standart otaq 70 manatdır. Həmin videonu sizə təqdim edəcəm. Daha sonra 3 nəfərlik Junior Suite gedir. Onun qiyməti 90 və 100 arasındadır. Junior Suite ilə Deluxe otaqları 90-100 manat arasındadır. Və bu qiymətə səhər yeməyi və spa, hovuz xidmətləri daxildir. Gəlin sizə otelin daxili interyerinə tanış edeyim. Çox sağ ol. Reception burada. Burada əlavə xidmətlərdən hovuz gördüyünüz kimi ümumi saatlar da var. 9-dan 2-nin yarısı, xanım saatları da 2-dən 6-ya və axşam 7-nin yarısından 10-a qədər yenə ümumi saatlardır və əlavə masaj, kisə, köpük. Bu kvadratsikl xidmətləridir. Deməli 2 kilometr məsafə 25 manatda. Və buradan biz Təngialtı otelin arxasında dağ mənzərəsi və çayı görə bilərik. Gördüyünüz kimi mənzərə çox qəşəngdir. Buralarda otaqlardır. 2 nəfəri, 3 nəfəri, 4 nəfəri otaqlardır. Bu gördüyünüz yer orada gedib çıxacaq. Daha çox yayda istifadə olunur. Bura isə biz birazdan düşəcəyik. Bu hissədən biz hovuza düşəcəyik. İndi isə gedək ətrafla biraz da tanış olaq. İzləyicilər, gəlin otağın içi ilə sizi tanış edeyim. Kartımızı taxırıq. Gördüyünüz kimi Təngialtı Resort Oteldə 2 nəfərlik otağın iç görünüşü. Bu dolabdır. Burada asılqanlardır. Güzgü, televizor, şkaflardır. Sonra burada bar da var. Və xaladelnikin içində olan, gəlin görək xaladelnikin içində nələr var. Gördüyünüz kimi işıq zəif düşsə də Fanta, Cola, Snickers, sulardır, simçikadır və burada da bunların qiymətləridir. Bu barın içidir. 2 kreslosu var. 2 nəfəri bir taxta var. Televizor, kondisioner. Gördüyünüz kimi otağın görünüşü bu formada. Müasir formada, stildə düzəldilmiş otaqdır. Təmiz kərığı var və duş kabin, hamam, tualet. Və bu da Təngialtı Resort Oteldə 2 nəfəri otağın daxili interyeri. Və gəlin sizi 3 nəfərlik otaqla tanış edeyim. Gördüyünüz kimi daxil olduğumuz zaman böyük bir holdur. Burada 3 nəfər rahat yerləşə bilər. Bir dənə taxtdır, bir dənə tək nəfəri idi. Yenə 2 dənə kreslodur. Televizoru, daha sonra güzgü, şkaf və havalandırma mərkəzi istilik sistemidir. Gördüyümüz kimi daha sonra burada da bar xidmətidir. Və gəlin balkondan, terasdan və çıxdıqda
özünə məxsus balkonu və belə panoraması var. Mənzərə çox gözəldir. Payız ayı olduğu üçün yayda təbii ki qiymətlər fərqli olacaq. Payız ayında hazırda qiymətlər 90-100 arası dəyişir. Və bura həm səhər yeməyi, həm spa xidmətləri, həm də hovuza aiddir. Və burada gördüyünüz kimi duş kabin, sanusi. Bu da Təngialtı Resort Oteldə 3 nəfərlik otağın görünüşü və qiymətlərini qeyd elədim sizə. Deməli, mənfi 1-ə düşürük. Burada gördüyünüz kimi otel otaqlarda. Gəlin sizi hovuzla tanış edeyim. Əgər qış ayında soyuq havalarda gəlirsə, qapalı hovuzu var. Lakin əvvəlcədən bildirin ki, hovuzun suyunu isitsinlər. Hovuza giriş vaxtları 9-dan 10-a qədər, saat 9 axşamdan. Burada gördüyünüz kimi hovuzdur. Lakin su 22-23 dərəcə olar. Yəni bu soyuq havalar üçün uyğun deyil. Məsləhətli 28-30 dərəcə olmasıdır. Biz də istəyirik istifadə edirik, lakin soyuq olduğu üçün daha da qızdırılmasını istədik. İndi axşam inşallah qızar istifadə edərik. Burada sanuzeldir və geyinib soyunma otağıdır. İşıq sistemi yoxdur, yəni indi yanmır. Və dəsmallarını da onlar özləri verirlər. Yəni burada gördüyünüz kimi Təngialtı Resort Oteldə havuzudur. Deyim, 3 metri 20 metre olar. Dörd metrin 20 metre. Təxmini belə bir en uzunluğundadır. Daha sonra gəlin bayaqdan sizə təqdim edeyim çöldəki terasdan tanış olaraq. Gördüyünüz kimi istəsəz çayın kənarına da düşə bilərsiniz. Tam çay kənarı olmasa da çaya yaxın nöqtəyə də gedə bilərsiniz və otelin aşağı hissəsi ilə gedək bu gördüyünüz teras olan yerə. Məncə yayda bura kafe üçün daha münasibdir yayaya. Həm burada otura bilərsiniz, həm də yuxarıda besetkalar var. Yerlənçə evləri. Burada da yerlənçəklər var. Daha sonra yay ayında da burada da çöldə otura bilərsiniz. Və yay ayı üçün çox möhtəşəm çayın üzərində. Gördüyünüz kimi aşağıdan çay axır və siz burada oturub mənzərəni seyr edə bilərsiniz.
Çox qəşəngdir. Soyuqlar olduğu üçün buradakı işləyən kafe bağlıdır. Yuxarıda besetikaları var. Bu da Təngialtı Resort Otelin çöldə istirahət eləmək üçün olan hissəsi. Daha sonra mən əzizləyəcək sizi otelin içərisində yerləşən idman yerini onu çəkmək istəyirəm. Fitness zalıdır. Daha sonra tenisin stoldur. Onları sizə göstərim. Və bu da gördüyünüz kimi fitness və spa. Saat 9-dan 10-a qədər də bu işləyir. Burada türk hamamımız var. Dərin işığa yanar. Gördüyünüz kimi daşa hissədir. Yəni istəsəz istədilən vaxt istifadə eləmək olar. Daha sonra masaj, kisə. Masajın qiymətlərində gördüyünüz kimi 30 dəqiqəsi 36 manat, 1 saat 60 manat, kisə və köpük və hovuzun saatları. Ondan başqa burada belə bir soyuq hovuzumuz var və buxar yeri, lakin elə də isti deyil. Yəqin əvvəldən sifariş verdikdə istiləcəklər. Buranın da işığını söndürək. Daha sonra burada hamam yeri, yuyunma yeri və bir də burada fitness yerini sizə tanış edeyim. Gördüyünüz kimi qaçış aparatları, velsabetdir, yüngül qantellərdir və tenis stoldur və ora isə geyinib soyunma otağı. Fitness spadan da bu qədər. Gördüyünüz bu kvadratsiklərin 2 kilometr məsafəyə get qayıt 25 manatdır. Təngialtı Resort Otelə gəlib qalmasanız belə gəlib bu xidmətdən istifadə edə bilərsiniz. Üzü bu istiqamətə. Sabahınız xeyir əziz izləyicilər. Bugün artıq 21 noyabrdır. Təngialtı Resort Oteldə səhər yeməyi olacaq. Sabahınız xeyir. İstəyirəm sizə Təngialtı Resort Oteldə restoranla tanış edeyim. Gördüyünüz kimi bura böyük zaldır bu formada. Əgər siz də kənardan gəlib burada səhər, günorta, axşam yeməyini yemək istəsəz, burada əyləşəcəksiniz. Yol görüntüsü bu formadadır. Müzafircəyə gedən yoldur. Daha sonra yayda terasdır. Gördüyünüz kimi belə böyük terasıdır.
Yayda teras işləyirəm, indi qış aydı soyuq olacaq, ona görə qışda bağlıdır. Gəlin sizi açıq bufetlə tanış eləyim. Deməli, əgər siz də gəlib burada qalsaz, səhər yeməyi daxil olacaq. Açıq bufet formasındadır. Gördüyünüz kimi qonaqları burada qəbul edəcəklər, səhər yeməyi. Yeməklərindən ağ çörək, qara çörəkdir, yoğurtdur, meyvə üzümdür, şirniyyat.